Bismillahirrahmanirrahim. Elhamdülillahi ve kefa. Ve salaten ve selamen ala ibadihillezinestafa. Ve ala alihi ve sahbihi ve men vela. Allahümme erinel hakka hakkan ve rzukne tiba'ah. Ve erinel batıla batılan ve rzukne iştinabah. Ve la tec'al yeltebis aleyna fenadil. Rabbi şerahli sadri ve yessirli emri ve ahlul ugdeten min lisani yefkahu kavli. أسأل الله الإخلاص والقبول والتوفيق والسداد وبه نستعين وبعد الله سبحانه وتعالى جل جلاله buyurur ki ولقد كرمنا بني آدم وحملناهم في البر والبحر ورزقناهم من الطيبات وفضلناهم على كثير ممن خلقنا تفضيلا. El-İsra suresi. Ve lekad kerramna beni Adem. Biz Adem evlatını mükerrem ettik, mühterem ettik, hürmetli ettik, fergli ettik. Ona ihtiram ettik, ikram ettik. Neyle? Ve lekad kerramna beni Adem'e. Ve hamelnahum fil berri vel bahar. Denizi ve kurunu ona teslim etmekle. Gemiler düzeldir. Su seyahatine çıkıyor. Hemçinin kuru. وَلَقَدْ كَرَّمْنَا بَنِي آدَمَ وَحَمَلْنَهُمْ فِي الْبَرِّ وَالْبَحْرِ وَرَزَقَنَهُمْ مِنَ الطَّيِّبَاتِ. Ve onu tayyibat ile ruzulandırdık. Yani güzel naz nimetler verdik ona. Güzel ruzular verdik. وَفَضَّلْنَهُمْ عَلَى كَثِيرٍ مِمَّنْ خَلَقَنَا تَفْضِيلًا. Ve yarattığımız mehlukatın ekseriyetinden daha efsel ettik. Ve Şeyh Salih El-Fawzan bu hutbesini bu ayet-i kerimeyle başlıyor. Ve mevzunun adı Hakku Zevce Alezzevc. Zevcenin eri üzerinde olan hakları. Yani kadının zevcenin eri üzerinde olan hakları. Ve bu ayet-i kerimeyle başlıyor. Ve diyor ki وَمِنْ تَكْرِيمِ اللّٰهِ عَزَّ وَجَلِ لِبْنِ آدَمَ. Ve diyor ki Allah Azze ve Celle'nin Adem evladına ettiği ikramlarından da biri zivaç. Allah Teala insanları evlendirir. Yaşa sual çıkabilir. Mehlukatta da tezvic var. Cütleşme. Şeyh bu meseleni getirir. Diyor mehlukatta cütleşmek yalnız misal üçün heyvanlarda behaim hemin cins heyvanın növünün yer üzerinde kalmasından ötürüdür. Teşrif babından ötürü değil. Yani insanlar heyvana bakıp diyebilmez ki bu at bu atın emsi uşaklardı. Bu da onun halası balalardı. Onlarda yoktu bu. Nesep, kohum, akraba bu nevelerdi. Hiç kim demiyor ki bu heyvanlar bunun nevelerdi. Bu da onun babasıydı, bu da onun emsi uşaklardı. Yoktu onlarda bu. Yoktu mesela onlarda. Bu tekrimi Allah Azze ve Celle Beni Adem eleyip. Beni Adem evlenir. Allah Azze ve Celle onun için zövceleri onun özünden seçip. Beni Adem'in özünden. Ve onun özünden seçir zövcelerini ve evlatlar verir ve neveler verir. Ve bu Allah Azze ve Celle'nin Adem evladı ettiği tekrimlendir. Nece ki bu ayet-i kerime bunu ispat eder. Vallahu ceale lekum min enfusikum ezvaca. Allah ki sizin özünüzden sizin için zövceler yarattı. Subhanallah. Vallahu ceale lekum min enfusikum ezvaca ve ceale lekum min ezvacikum benine ve hafadeten ve razakakum min at-tayyibat. Ve sizin zevcelerinizden sizin için evlatlar yarattı. Bizim zevcelerimizden bizim için evlatlar. Subhanallah. Ve hafadeten ve neveler yarattı. Subhanallah. Ve bu proses yer üzerinde olan fitri, cibilli Allah Azze ve Celle'nin alametlerindendir, ayinlarındandır, şiarlarındandır, ayetlerindendir, mucizelerindendir. Yat kız. Tamamıyla yat.
Allah Azze ve Celle'nin kelimesiyle Bismillah halal edilir ve hayatı boyu yad olan, hiç vakit tanımadığım insan, Subhanallah, olur en yakın insan, en yakın insan, sanki hayatı boyunu tanımsan. Ve sonra Allah Azze ve Celle onun özünden mene evlatlar verir. Ve sonra evlatların evlatını verir. O da nevelerdir. Ve buyurur Mevlam Azze ve Celle, وَمِنْ آيَاتِهِ اَنْ خَلَقَ لَكُمْ مِنْ أَنْفُسِكُمْ اَزْوَاجَ لِتَسْكُنُوا اِلَيْهَا. Ve onun ayetlerinden de sizin için, sizin özünüzden size hayat yoldaşları etmesidir, yaratmasıdır. لِتَسْكُنُوا اِلَيْهَا. Ki siz onların yanında sekinet tapasınız. Maddi ve manevi, hissi ve ihtirası, ihtiyaçlarınızı onların yanında göresiniz. لِتَسْكُنِ اِلَيْهَا وَجَعَلَ بَيْنَكُمْ مَوَدَّةً وَرَحْمَةً. Ve sizin aranızda mevadde ve rahme, zevciler arasında mevadde, ülf, mehabbet, sevgi ve rahme ve rahmet yaratıp Allah Azze ve Celle bu iki nefer arasında. Burada çoklu fikri faydalar var. Faydalardan da biri zevciler arasında olan sevgi cibilli fitridir. Sevgi cibilli fitridir. Cibilli bir tebdir. Ve bu olmalıdır. Ve bu olarsa evlilik hayatı devam eder ve hoşbaktır. Ve bu cibilli fitri sevgi, tabi sevgi olmazsa o aile ahire kimi tab getirmeyecek. Bu aile dağılma mehkumdur ve bu tabidir. Ona bir şeyhe soruşurlar, Salih Al-Fawzan, Al-Fawzan. Bir insan iki hayat yoldaşı var. Onlardan birini sevmir. Sönüp gel buna karşı hissiyatları. Ancak ikram edir, yedizdirir, giyindirir, her şey vesaire. Ve zövcesi de bunu görür. Zövcesi tələb eləyər boşanmağı, tələb eləmək ixtiyarı var. Şeyh deyir ki, bəli. Madem ki artık o bu hisleri görmürsə ondan, ona ehtiyacı yoxdursa və qadının buna dəhşət ehtiyacı var, məhəbbətə, gözəl sözlərə, kəlməyə. Aydındır. Öz yarını başqasında tapa bilərsə boşanandan sonra, başqası onunla evlənə bilərsə, qadının ixtiyarı var ondan xahiş eləsin ki, onu boşasın. Və şeyh dəlil gətirir ki, وَلَنْ تَسْتَطِعُوا أَنْ تَعْدِلُوا بَيْنَ النِّسَاءِ وَلَوْ حَرَصْتُمْ فَلَا تَمِيلُ كُلَّ الْمَيْلِ فَتَذَرُوهَ كَالْمُعَلَّقَةِ. Bir Allah Teala muallak etmeyi onlara bize haram etti dinimizde. Muallak nedir? Aslı etmek. Ne hayat yoldaşı kimi hayat yoldaşıdır. Ne de ki boşamırsın ki geçsin, hoşbaxt olsun başka yerde. Bu ayeti deri getirir şeyh. Ve İslam geldi, kadını zulmetin zulmünden çıkarttı nurlara. Nece ki hemçinin kişini. Ve kadın İslam'dan qabaq cahiliyyada məzlum idi. İslam geldi, zulmün karşısına aldı. Ve şeyh misallar getirir. Kənetil mar'atu fil cahiliyyeti muhtaqiran. Kadın cahiliyyada İslam'dan qabaq alçaldılmış idi. Doğrudan belə idi. Bütün dünyada belə idi. Nəinki Ərəb dünyasında. Və şeyh misal gətirir Ərəblərdən, cahiliyyədə, müşriklər zamanı. Misal üçün, müşriklərin dövründə nə edirdilər? Qadınların evlənmə həddi yox idi say cəhətdən kişilər üçün. Bir kişinin 6, 7, 8, 9, 15, 20, 25 həyat yoldaşları olurdu. Və onların hamısını özündə əsir kimi saxlayırdı və ən gözəlləri ilə istimna edərdi, istimta edərdi, faydalanardı onlardan və obrusların haqqını heç fikirləşməzdi, onlar heç tələb edə də bilməzdilər. Nə boşuyurdu ki, getsinlər başqasına evlənsin, nə də onlara bir həyat vermirdi. Bu cəhətdən qadın idi, muhtaqar, zülmə düşər edilmişdi və alçaldılmış idi. Və bundan da betər, həmin o cahiliyyə dövründəki olan müşrik, ər, çox arvadlı. Ölən kimi
sizce ne olurdu? Onun hayat yoldaşları miras eşyaları kimi bölüştürülürdü. Kardeşleri, emileri, dayıları, hatta valideyni tarafından. Tesevvürle cahiliyede hed yokudu arvatların sayına. Birinin 19 arvadı var misal için. Onlardan en güzellerinden faydalanır. En meyil ettiği. Oburları hiç belki mi yakına gitmez. Belki mi aylarla. Ancak yine de bırakmır ki adam geçsin, evlensin, tayin tapsın. Saklayıp esir kimi, kerov kimi. Bu kadın için büyük zulümdür. Ve sonra ecel gelende, ölende, cahiliye dövründe onun arvadları olurdu miras eşyası. Onun kızıl gümüşünü bölen kimi arvadlarını da onun miras ehli bölerdi cahiliyede. Ve tabii ki yeniden baş vererdi. Xod gedenler, en güçlü olanlar, en güzellerini özüne seçerdiler qohum əqrabadan. Zayıf olanlar da ne kaldı? Aralarında bölerdiler. Yeniden kadının təbii ihtiyaclarına hiç fikirləşen yoxdur dünəndən, həmçinin başka haqları da verilməzdi. Ve İslam bu kapını bağladı. فَتَذَرُوهَ كَالْمُعَلَّقَ Yoxsa siz onları muallak edersiniz diye nəh etdi. Muallak, ne boşuyorsan ki geçsin, xoşbəxt olsun, ne de ki bir həyat yoldaşı kimi onun haqqında vermirsən. Ve İslam bunu haram etdi En-Nisa suresində. Bu ayet kerime ile يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا لَا يَحِلُّ لَكُمْ أَنْ تَرِثُ النِّسَاءَ كَرْهَا Ey iman edenler, icbari olarak, ikrah ile, könülsüz olarak kadınları miras etmek size haram edildi ayeti. En-Nisa suresinde. Ve İslam geldi, kadını azad elədi. Bu babda, bu meselede. Ve evliliğe hed koydu. İlla li Rasulillah sallallahu aleyhi ve sellem için istisnaydı. Çünkü beşer arasında, kişiler arasında, mehlukat arasında bir er kimi, bir beşer kimi, insan kimi en kamilidir. O 4, 5, 6, 7, 9 ile de bile adaletle, insafla idare edebilirdi. Allah Azze ve Celle buna göre peygamberine hasetti. Ve Allah Nebisi sallallahu aleyhi ve sellem 11 hayat yoldaşı var idi. Dünyadan köşende 9'u kalır ve hamısı da ondan razı şekilde. Allah Azze ve Celle buyurur ki وَلَنْ تَسْتَطِيعُوا أَنْ تَعْدِلُوا بَيْنَ النِّسَاءِ وَلَوْ حَرَصْتُمْ Siz hiçbir zaman ne kadar cehd gösterseniz de, ne kadar çalışsanız da hiçbir zaman onların arasında tam adaletli olabilmezsiniz. Şeyh Fawzan der ki bunun şerhinde اَلْاِسْتَطَاعَ Bacarabilmezsiniz, olabilmezsiniz. Burada nezarede tutulur gelb meseleleri. Yani hamısını, zövceleri eyni cüre sevebilmezsiniz. O sizin elinizde değil. Birisinin gelbinizde daha çok fethi edecek. Ve deyir ki, buna göre bu ümmete bağışlandı. Allah günah yazmır buna göre. Ancak günah yazır hansı meselesinde? Paylaşma meselesinde dünyevi. Bunu alanda ona da alacaksan. Bunu yerleştirende onu da yerleştireceksen. Bunu giyindirende onu da giyindireceksen. Bunu yedirende onu da yedireceksen. Bu şeyde birine meyletmeye göre ceza var. Dünya meselelerde. Birine meylelemek olmasını yadından çıkartmak, saymamak ceza var. Cezası da Merhaba sünen bir sahih, senet. Allah Nebisi sallallahu aleyhi ve sellem buyurur ki hemen insan hakkında kimin iki hayat yoldaşı varsa ve onlardan birine meyil ederse kıyamet günü yüzü bir tarafa akmış şekilde gelecek. Hatta onu rüsva edecek. Ve insanlar görür montajcılar ki bu meyildir. Burada meyil nedir? Sahabeler soruşur. Meyil burada onların azügesi, geyinmesi, yemesinde adaletli olmamak. Bu bölgünü üzgün elememek. O ki kaldı onlardan birini daha çok sevirsen, bu ulema deyir ki, bu bizim elimizde değil. Gel, bizim elimizde değil. Çevrilir. Rahman parmağı arasında istedik mi çevirir. Ve madem ki bunu izhar elemirsen, onlardan birine gelsen azıcıkça, günah da yazılmır. Nece ki bu hadise baş vermişti. Allah affetsin. Bir Almanyalı tələbə Mədinədə ikinci dəfə evlənir. İkinci dəfə səfərə gedəndə, tətildə özünə bir dənə zövcə gətirir. Oğursa zövcəsi də burada gözləyir Mədinədə onu. Allah istifa edəsin. Gətirir. Şəran alhamdülillah. İkinci dəfə evlənmək caizdir. Heç kim bunu inkar edə bilməz. Nasıl Quran və sünnə. Və nəyiniz başlayır ikinci zövcəyə meyl eləməyə.
ve bilincini saymamaya. Sanki mucrime canidir. Sanki düşmendir. Elə rəftar eləməyə. Və vəziyyət elə bir hala çatır ki, ikinciyə gözəl lütf sözlər ki, hər bir qadına ehtiyacıdır. Məhəbbət və s. Birinciyə isə bundan heç bir nəsib yoxdur. Və birincidən də onun 6 dənə övladı var. Birinciyə heç nə vermir. Heç nə, heç nə, heç nə. O da sıxılır, daralır evində. Hətta yalvarır ki, məni boşa. Boşamır da. Xahiş edir ki, məni göndər uşaqlarından. Göndərmir də. Və qardaşlar, bu zülmdür. Və bu zülmün cəzası şiddətlidir. Dərsin sonunda gələcək. Onun cəzası nədən ibarətdir qiyamət günü? Sonra İslam qadına verdiyi haqlardan da biri qadını miras əşyası kimi bölünməkdən qorumaqla bərabər qadını kişi ilə mirasda pay əhli etdi. Qadın əri öləndə o da miras payını götürür. Cahiliyyədə isə onun heç bir miras payı götürmək şansı yox idi. Əslən özü miras əşyaları içərisində paylanırdı. İslam səni nədir? وَلَكُمْ نِسُوا مَا تَرَكَ اَزْوَاجُكُمْ اِلَّمْ يَكُنْ لَهُنَّ وَلَدْ İlə əxil ayət. Miras ayətlərində zövcələrin miras əhkamları nazil elədi. Həmçinin qadına əri ona zülm edərsə, qazı yolu ilə nikahın fəsx edilmə hüququnu verdi. Çünki bilirsiniz ki, qadın əlində talaq yoxdur. Soruşurlar ki, niyə görə İslam qadına talaq hüququnu vermədi? Yəni, qadın deyə bilməz ki, baliq, boşadım səni. Ulema dedi ki, hikməti vardır, aydındır. Əgər qadına kişiyə verilən bu hüququ verilsəydi, yer üzündəki bütün kişilər subay qalardı. Ya da ki, dul qalardı. Niyə görə? Hər incəyəndə baliq. Hər xətrədəyəndə baliq. Üç dənə şans var. Ay, necə? Buna görə neynədir? İslam bu qapını tamamilə onlara bağlayıb. Onlar baliq kəlməsini səmadakı ulduzdan sayı qədər desələr, işləmir. Baliq kəlməsi işləmir onlarda. Ancaq necə? Yəni, İslam bu qapını fikir ve necə hikmətlə bağladı, subhanallah. Ancaq ər zülm edərsə qadına və qadın hürriyyətini tələb edərsə ondan, yəni boşanmasını, kişi də deyil, boşanmıram, əcəb elə. Nə həyat yoldaşı kimi ona yaxınlıq eləmir, nə azüqə cəhətdən, nə paltar cəhətdən, nə də heç bir haqqını vermir və boşanmır da muallaqa saxlayır onu. Qadının haqqı var. Geçsin qazın yanına və fəsx tələb eləsin. O zaman kişinin vilayəti qazıya keçir. Qazı da sultandır, bizdə hakimdir. Qazı neynir? Onları yığır və zorla boşatırır. Evet, deyici, buna fəsx deyirlər. Həmçinin İslamın qadına verdiyi hüquqlardan da biri cahiliyyədə bu var idi və İslam bu qapını bağladı, elhamdülillah. Cahiliyyədə qadınlar zorla ərə verilərdilər, könülsüz. Və Allah nəbisi sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur ki, لا تنكح الثيب حتى تستأمر. Thayyib dul qadındır. Dul qadın ərə verilməz ta ki onun işindən agah olunmayınca. Tüstəmar, yəni yunzar ilə əmrihə. Ta ki onun işindən agah olunmayınca. Yəni soruşulmayınca. Bir nəfəri var, dul kişi gəlir. Bu da dul qadındır. İstəyir. Gedirsən ona. Soruşul ondan. Dul qadın da onun da istəmar kəlməsi hə, hə, hə və ondan soruşulur. O da səslə deyir, razıyam. Və fikir verin İslamın incəliyinə وَلَا تُنْكَحُ الْبِكْرُ اِلَّا تُسْتَأْذَنْ Və bikir, yəni bakira qız, izin alınmadıqca ərə verilməz. Soruşlar, ya Rasulullah, onun izni nədən ibarətdir? Dedi, susması onun iznidir. Feyyib, duldan bikrin fərqi bikir hayalıdır. Bu mövzuda əslə danışa bilmir. Qızlar rəng alır, rəng verir. Və bəyəndiyi olan ona nikah gələndə, xitabə olaraq, elçi gələndə, atası soruşanda, qızım, filan kəslər gəliblər, nə deyirsən? Əgər narazıdırsa, şivən çıxaracaq. Yox, yox, yox. Haydi necə? Razıdırsa, feyyibədən fərqli olaraq nə deyəcək? Heç nə deməyəcək. Qızaracaq, rəng alır, rəng verəcək və susacaq. Və bu da onun istəyən razılıq əlamətidir.
Halbuki İslam ne dedi? Seyyibe, duldasa tələb olunur. Qoy desin səslən. Hə, hə, aydındır. Desin səslən. Və İslam bu haqları ona verdi. Ona görə İslamda göbək kəsti haramdır. Göbək kəsti də cahili adəti bizim Azərbaycan adətinə sonradan təzədən daxil oldu. Sonradan daxil oldu. Göbək kəsti nədir? Allah mübarək eləsin. Dostumun uşağı olub. Allah mübarək eləsin, mənim də uşağım oldu. Məndə misal üçün qız oldu, bunda olan oldu. Hələ dünyaya gəlməyinə bulan göbəyini kəsirlər. Verdim sənə, aldım. 16 ildən sonra görüşərik, toyda bayramda. Bir yaşasın, bir görsün, bəlkə bəyənməyəcək, bəlkə bunlar birinə tay deyil, bəlkə xasiyyətləri düşməyəcək. Bu, İslamda haram edildi. Bu, qapı bağlandı. Göbəyi kəsdi, adəti, qapısı bağlı İslamda. Həmçinin zəvcənin əri üzərində olan haqlarından biri onun gəlin köçürdülməsidir. Yəni, nikahın molla yolu ilə gizlincə insanların xəbəri olmadan edilməməsi. Niyə görə? Fərz ilə apardı onu məscidə, nikah elədi, toy eləmədi. Söhbət şəri toydan gedir, ha. Aydın necə? Və onu gəlin kimi köçürmədi. Söhbət şəridən getmir, fatası 15 metr yerdən sürünəcək. Yəni, cəmat gördü ki, bu insan gəlin köçdü, gəldilər apardı. Aydın necə? Şəri ramkalarda. Bu zövcənin haqqıdır, o gəlin köçülməsi. Və bundan qabaq ona yaxınlaşılmaması və ərinin onunla yan-yana həyətdən çıxmaması. Onun haqqıdır ki, onun zivac bəliməsi olsun. Niyə görə? Baxma ki, nikah səhihdir. Əgər getsə, atası desə ki, Allah mübarək eləsin, şahidlər, mehirzad, nikah zat kəsildi. Ancaq toy zatı heç nələmədilər, gəlin köçürmədilər. Nikah səhihdir. Problem nədədir? Qadın haqqına girirsən. Qadın məcburdur ki, hesabat versin bütün qonşulara. Bu məmərimdir, bu məmərimdir, bu məmərimdir. Necə, ha vaxt, necə, açot verəcək bütün günü. Günlərin bir günü, ikinci gün, gəldər, elçi, bütün məhliyə açot verə verəcək. Harada gördü, bu məmərimdir. Ay necə, yazın ki, gücü çatmaz əsla. Halbuki o bir dəfə gəlib onu gəlin aparacaqlar onu. Şəriət ramqası ilə təbii ki, hüdudları ilə. Və vəlimə deyəcəklər, ehtiyac yoxdur banket salı. Qızıl ayna sultan zaten bilmirlə. Şadlı sarayla. Ehtiyac yoxdur. Elə güc nəyə çatırsa, 50 nəfər yığıldı, vəlim edildi. Mehir təyin oldu, şahidə təyin oldu. Bu qadın haqqıdır. Artıq elan olundu ki, bu evlidir, ərdədir. Ondan sonra qapıdan çıxanda o kişi ilə hamı biləcək, alan bari gəlsin. Aydın necə? Və bu qadının əri üzərində olan haqlarındandır. Buna dəlil Şeyx Salih Fovzan bu hədisi gətirir. E'linu nikah və dribu aleyhi bidduf. Hədisin mətnini bəhs elədim və belə bir şey çıxdı. İ'linu nikahə fil məsəcid. Şeyh məsəcid kəlməsini gətirmədi. İ'linu nikahə bil məsəcidi və dribu aleyhi bidduf. Ravah İmam Əhməd. Hədifin fissunən. Qolları ilə gəlib, ancaq hədis zəifdir. Hədisin mətnində nə gəlir? Nikahı məscidlərdə elan edin. Bu mətnində olan bu hədis zəifdir. Və dribu aleyhi bidduf. Və dəflərə vurulsun, dəflər çalınsın. Burada dəflər çalınsın, nəzər tutulur, yalnız qadınlar, qadın məclisində qadınlar çalır. Dəftə yekə qavallar deyil, kinolarda gördüyünüz. Dəf balaca qavaldır, o uc boyda. Və muğamatçıların oxuduğu qavaldan da deyil, dəmirləri yoxdur, zıngırovları yoxdur. Aydın necə? O qadınların haqqındandır ki, onlar o dəfi vura bilərlər öz xüsusi məclislərində ki, orada qadınlar var. Ancaq yenə də hədisə baxdım, hədis zəifdir. Ancaq şeyx bunu istişad gətirir, hansı babda? Çünki nikahı elan etmə babında gələn digər hədislər bu məsələni isbat edir. Yuqavvi ba'du ba'da, hədislər bir-birini gücləndirir, əşşahib. Həmçin duf məsələsi, duf sabitdir. Allah nəbisi salsamın önündə duf vurulub. Hətta Umar bin Xatab girəndə dəfi gizlədirlər, heybətindən. Hədi necə? O cəhətdən. Həmçin şeyx bunu istidlal gətirməkdə, Vallahi aləm qəslərindən biri, Hafizahullah Teala, yəni qadının haqqını bəyan eləmək. Ki, onun haqqındandır ki, toy elan olunsun. Və Allah Azze və Cəl, qadına verilən mehri, nikahı, mithaqan ghaliza adlandırıb. Çox ağır, gəliz olan əhd-i peyman. Deyir, və siz necə geri götürə bilərsiniz verdiklərinizi? O zaman ki, siz onlardan çox ağır bir əhd-i peyman götürmüşsünüz. Mithaqan ghaliza. Ey vallah, mithaqan ghaliza. Heç biz bu əhd-i peymanı biz kimdən götürmüşük? Bu əhd-i peymanı biz Allah nəbisi sallallahu aleyhi ve sellemdən veda haccində, Məkkənin fəthində götürmüşdük. O zaman ki, bizə dedi ki, vəstavsu bin nisəi xeyran.
ve kadınları size emanet bırakırım. Allah'a Allah'a kadınları size emanet bırakırım. Onlarla güzel davranın. Onlarla güzel davranın buyurmuştu aleyhissalatü vesselam. Ve bu ehd-i peymanı biz verecek hemçinin zövcelerimize ve onların valilerine, atalarına. Hemçinin kadının el üzerinde haklarından en nefaka. Yedizdirmek, giyindirmek. Bil ma'ruf. Ma'ruf ürfe uygun olan şekilde. Hedde aşmadan. Yani kadın kasıp erinden Karolina şubası talep etmeye ihtiyacı yok. Kasıp bu harada 2000 maat geçsin şuba versin. Hakkı nedir? Soyuqdan ne koyursa adamı? Normal. Adam bağlısı kimi. Şöyle çıkartacak. Şerih ahkamları pozmamak meyyarlarıyla. Bu kadının el üzerinde hakkıdır. Onu giyindirsin soyuqda. Şeyh deyir ki kışta kış paltarlarıyla. Şeyh Salih deyir. Yayda yay paltarlarıyla. Bil ma'ruf. Tanınan bir keyfiyette. Tanınan bir üfte. Vesaire. Allah Azze ve Celle buyurur ki Er-ricalu qavvamuna alen nisai bima faddalallah ba'dahum ala ba'd ve bima enfaku min envalihim. Kişiler kadınlar üzerinde himayedar çıdılar. Üstün edildiler onlardan, mallarından onlar için harcadıklarına göre. Hemçin bu mesele gelir meşhur hadiste, sahihte gelen hadiste. Hint Ummu Muaviye radıyallahu anhum Ebu Süfyan hayat yoldaşı gelir Resulullah sallallahu aleyhi ve sellem şikayet edilir ki o mene kifayet edilecek kadar meblağdan vermir. Mene çatan evladıma gani edecek ve özüme gani edecek kadar. Ya Resulullah bu sebeple ben onun haberi olmadan mene ve evladıma lazım olan meblağı izinsiz götürürüm. Fetva için gelir. Ve Allah Nebisi sallallahu aleyhi ve sellem buyurur ki Huzi ma yekfiki ve veledeki bil ma'ruf. Ülfü pozmayan bir adette ne ki insana besleyecek o şekilde özünün ve evladının hakkını oradan götür. Madem ki vermir, madem ki insanda nedir? Yani bu meselede taksir varsa o zaman götürebilir. Allah Azze ve Celle de buyuruyor ki وَلَهُنَّ رِزْقُهُنَّ وَكِسْفَتُنُ بِالْمَعْرُفُ. Ve kadınların kişiler üzerinde olan haklarından da biri onları yedizdirmek ve giyindirmek. Bir tane mesele gelir kardeşler. Elhassız evliler dikkatle kulaksın. Kadının, zevcenin er üzerinde olan haklarından da biri onun tabii ihtirası ihtiyacını ödemek. Niye göre? Çünkü kadın hayal edir desin ki ödenmedi. Ve kişiler bu meselede büyük hata edirler. 2-3 dakikadan sonra çıkır gelir kuslanmaya. Ve kadın diye bilmir. Ve Şeyh Salih Fokuzan bu meseleni neyinir, getirir ve üzerinde çok durur. Uzun müddet durur bu, bu şerhinde. Ve deyir ki şeyh, çünkü kadınların bu meselede ihtiyacı kişilerden güçlüdür. Ve daha çoktur. Ve kadın utanır demeye. Aydınca. Kişi 2-3 dakika sonra getirdi kuslanma. Ve bu kadının hakkındandır ki ihtiras talabatı ödensin. Yani kişi özü bunu düşünmelidir. Kadının demeye utanır misal için. Neticede ne olur? Kadının bu meselede hakkına girdiğine göre kadına büyük bir fitne kapısı açar. Zina kapısı açar. Niye göre? Çünkü hatta tip ispat edip ki kadının ihtirası, ihtiyacı, talebatı hemen ahirci dergelerde başlayır aslan işe düşmeye. Hemen o vakit ki o çıkır artık gelir kuzlanmaya. Onda aslan kadın başlayır o ihtirası hissedemeye. Ve utanır demeye neticede pis olur kardeşler. Neticede pis olur. Ulema deyir ki ve bu kadının hakkındandır. El-i'faf. El-i'faf. Ve kadına büyük bir şer kapısı açılır. Yardım billah. Büyük şer kapısı açılır. Ona göre Allah Azze ve Celle Kur'an-ı Kerim'de Nisa suresinin 1. sayfasında kişilere icazı verir. 2, 3, 4 kadın almaya evlenmeye. Ancak şart koyur. وَاِنْ خِفْتُمْ أَلَّا تَعْدِلُوا فَوَاحِدَ. Eğer adaletli olmağa, olmamağa korkursa o zaman biriyle kifayetlenin. اَوْ مَا مَلَكَتْ اَيْمَانُكُمْ. Ya da ki eliniz altında olan cariyalar. İslam, şer-ül hakim, yani Allah Azze ve Celle, Subhanahu Teala, nezaretli olur. İslam bildi ki,
kişilerin son hakkını verme yalnız 4 kadına kimi ancak çatır. Ondan uyanık kişiler kadın hakkını verebilmez. Ona göre 4 son rəqəm koydu. Adi insanlar için 4 son rəqəm koydu. Ve bu mesele gelir ve onlardan birine daha çok meyil etmemek meselesi. Hemşinin kadınların erler üzerinde olan haklarından da biri onun dinine sabit kalmasını temin etmek. Ve bu işlememiş noktada kardeşler. Namaza gelip oyatmırıq. Namazdan sonra zengin gelip oyatmırıq. İmanı zayıflaya zayıflaya gelir. Beşerdir de. Məhluqdur, məhluq değil. Beni Adem'dir de. Adem'in evlatlarından da. Öyle değil. Alaxsız əsla imanda ve dinde naqistler. İmanda naqistler heyz vaxtlarında orucdan ve namazdan alı olduklarına göre. Düzdür mü? Üstelik de biz namaza gedəndə onu aparmırıq. Evde kılır. Üstelik de oyatmırıq. Üstelik de nedir? Onun çevresi müminlerden, bacılardan ibaret değil. Kalır bütün gün evde. Evde onun dostları qazan, tava ve tez-tez süt isteyen ve ağlayan körpeler. Nətər bunu iman qalsın? Ve sonra ortada dini anlaşılmazlıq baş verəndə biz yuxarıdan aşağı baxırıq dedik ki, bu kadın dində yaramadı. Halanda mümin idi, dəhşət idi halanda, subhanallah. Dəhşət idi, iç yüzü hamız açıldı. Dediğimiz ki, biz yazı bugünə qoyduq. Halbuki ne eləməliydik? Biz fikirləşməliydik ki, hərdən onu işə namazına aparaq. Filan namaza aparaq. Çünki orada bacılar var. Onlarla dost olacaq. Onun iman dairəsi olacaq bacılardan. Hərdən onu bacılar məclisinə gəlsin aparaq. Boş vaxtı bacılara qonaq gedək. Misal üçün evlilərdir. Biz bunu edirik. Həm də isə də nəsihət edirik. Həftə bir dəfə bir-birimizə qonaq gedirik. Beləliklə bacılarla görüşmək olur. Biz də qardaşlarla. Və hər ikisinin öz gözəl məclisi olur. Və bu onlara doğrudan da böyük bir mənəvi dəstəkdir qardaşlar. Bu məsələyə diqqət edin. Və sonra qadın imanı zəifliyə-zəifliyə elə bir həddə çatır ki, hərdən qadın namazları əsla qılmır. Necə keçən dərslərdə mən sizə xəbər vermişdim. Bir nəfər mesaj göndərir, yoldaşından soruşur, o da məndən. Deyir, mənim ərimin xəbəri yoxdur ki, mən artıq çoxdan da namazı əsla qılmıram. Və bacı and içir ki, vallahi mən Allaha da iman etmişəm, ahirətdə də, rasulünə də və sevirəm də, Allaha da rasulünə də və o görüş gününə də yəqin iman etmişəm. İman o qədər zəifləyib ki, yəni mən namaz qıla bilmirəm əsla. Təbii ki, burada günah onun əlindədir. Evdən çıxartdı ki, dostu onun ancaq tava ilə qazan, qaşıq, bir də süd istəyən körpələr. Nətər bunu iman qalsın? Dərs qulaq asma şansı da yoxdur, vaxtı yoxdur, uşaqlar ağlayır. Və s. və ilə axır və bu şeylərə diqqət edilməlidir qardaşlarım, mühtərəm qardaşlar. Allah Azze ve Celle buyurur ki, وَعَاشِرُهُنَّ بِالْمَعْرُوفِ Və onlarla yaşayanda gözəl bir şəkildə onlarla davranın. Və Allah Nəbisi sallallahu aleyhi ve sellem Vedə Hacində buyurur ki, اِسْتَوْسُوا بِالنِّسَاءِ خَيْرًا فَاِنَّهُنَّ اَوَانٌ عِنْدَكُمْ Və qadınları sizə əmanət bıraxıram, sizə tapşırıram. Onlarla gözəl davranın, çünki onlar sizin yanınızda olan əsirlərdir. Vallahi əsirdir. Əsirdir. Qonşunun bostanında yetişdi o. Qonşu onu, cəzahullah xeyr, Allah ona razı olsun, göz yaşları ilə və sevinci ilə suvardı. Bitti və çiçəkləndi. Ləçəyini və onun yarpaqlarını üfürə-üfürə. Sonra gəldi biz vəhşinin evinə, söhbət məndən gedir misal üçün. Ləçəklərini bir-biri qopardır və yarpaqlarını cızırıq. Üstəlik hərdən gülün gönçənin təpəsindən də vururuq. Halbuki nədir? Bizdən heç birimiz öz qızı üçün bunu arzulamazdı. Və bilsəydi ki, onun qızının başına bu şeylər gəlir, elə həm yerli partiyardı. Halbuki bir vaxt onu o qədər əzizləyirdi ki, öz balasını. Və o başqa ailənin nümayəndəsidir. Və qız ataları bilir, təsdiq edəcəklər mənim bu dərsi dinləyəndən sonra. Qızın xüsusi yeri var atanın yanında. Bu məlumdur, hamı bilir. Hər bir qız atası bunu bilir. Çünki qız özünü cibilli olaraq sevdirməyə bacarır. Bunun içində var. Hətta görərsiniz, yaş yarım uşaq, danışmayan, heç nə qanmayan uşaq, subhanallah, naz qoz, him cim, içində var, subhanallah.
Gelecek adamı sürtünecek, kaş göz, gemze, zat, böyle anlamıyor oluyor, böyle he, ne bileyim gülmeyi, ha ha. Yani kucaklamıyorsan, öpmüyorsan, iğneyorsan. Sevdirmeyi bacarır. Cibili olarak bu yani kızın içinde var. Ve kız ataları bilir bunu. Ve kıza karşı atasında o kadar büyük dikkat olur, kaygı olur. Mesela oğlu gelse dese ki ataya yol pul ver de. Ne kadar olar ey. Ancak kızına bunu diyebilir. Hiç bak, hiç bak. Ha kız ne istesen, yol pul istesen, ne gidesin istesen. Avtomatik belədi. Ve birden yaxşı oğlan gelir kapıya, elçi. Maşallah. Simen fi vücudim. Min eteri sucud. Ve sonra verdik ona. Ve bilmirik ki orada ne baş verir. Sonra geldik barıştırmağa. Niye yol getmirsiniz? Hemen onu aldı mümin idi. Vallahi mümin ki vermişim. Vallahi mümin ki vermişim. Sadece o nedir? İnne lillahi ve inne ileyhi raciun. Ve şikayetler çoğalıp kardeşler. Hatta bir defa mesaj geldi. Mesajda sözler buna ibaret idi. Ve kadın daima şikayet edildi ki elimi zülümelir, döyür, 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 zülümelir, bile, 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 bile. Ve bu şeyler, mevzuları, ümmen misalları, baş veren hadiseler ve zövcənin emeline gönderilen şikayetlerden yığılıb mevzu. Axırıncı mesaj bireydi. Artık mən dözə bilmirəm, intihar eləmək istəyirəm. Bunu yazan müminə qızdı, bacı. Artık mən dözə bilmirəm, intihar eləmək istəyirəm. Həmçinin başqa. Baxarsan, görərsən ki, kardeş maşallah iman ehli, namaz ehli, hatta özler de onlar övünürler ki maşallah bütün gün kardeşlerladır. Hiç bize vaxt olmur. Bütün gün mescittedir. Üstelik işlemir. Ve diğerler ki ne der? Çok zulmedir. Ve bir neçe uşaqlar var ondan. Bu bəs deyildi, işlemir. Getdi yeniden birini de aldı getirdi. Ve bu gerbe bir misaldı. Netice necə oldu? Birinci ne zülmə görürsə, ikinci elə eyni misli görməyə başladı. Hətta bu iki zövcələr oldular bacılar. Ve birlikte ağlayırlar qoşa. Ne sevirsiniz? Qoşa ağlayırlar birlikte. Dertləşirlər. Yani hele de yok. Ve həmin kardeşlere müjdəmiz var bizim. Həmin qardaşlara müjdəmiz var. Həmin qardaşa deyirik ki, həsib nəfsək. Nəfsini mühasib elə. Sən istəyərdin mi ki, qiyamət günü səninlə xasm edən, sənə düşmən kəsilən, səni sıxan və haqqı tələb edən Rasulullah sallallahu əleyhi və səlləm olsun? Deyəcək ki, onu hardan çıxartdın? Deyirsən ki, mən Ravahi İmam Müslim fi sahihi. Allah nəbisi and içir. And içir və deyir ki, Allahümme inni uharricu aleykum fi haqqı da'ifeyn. Fi haqqı da'ifeyn. El mar'atu vel yetim. Deyir, Allahümme mən sonra mühtəzə gəl şərhi. Yəni o gün, qiyamət günü müdafiəsində duracağım. Haqqını tələb edəcəm və sıxacam o insanı axıra kimi iki zəifin haqqına görə sizləri yetim və qadın kim? Rasulullah sallallahu əleyhi və səlləm üz-üzə gəlmək var qiyamət günü. Allah Rasulü sallallahu əleyhi və səlləm veda haccını onu bizə tapşırdı və aleyhissalatü vəssəlam Rəbbinə and içir, Allahümme onu şahid olaraq çağırır və İmam Müslimin səhih hədisində deyir ki, sizin əleyhinizə, sizin üçün qiyamət günü xasım olacağım. Onların iki zəifin müdafiəsinə görə. Qadın və yetim. Həmçinin həmin qardaşlara müjdəmiz, əgər islah olmazsa və qadına olan zülmlərin sonunu qoymazsa, yen də fiz sahihinmə rəvahu şeyxan muttafaqun aleyh, Əl-Buxari Müslim. Digər bir hədisi gətiririk. Buyurur ki Allah nəbisi sallallahu aleyhi ve sellem İnna Allaha la yumli liz-zalimin hatta iza akhadahu la yaflituhu.
Kema qal aleyhissalatu. Həqiqətən Allah Teala zalıma möhlət verir. Zalında zülmünü eləyir, yenidə möhlət verir. Yenidə zülm eləyir, yenidə möhlət verir. Ta ki Allah Teala'nın qərar vaxtı çatana kimi. Elə ki onu cəzalandırmağa qərar verəndə artıq təxirə salmır. Götürür. Sonra Allah Nəbi sallallahu əleyhi və səlləm bu ayəti oxuyur. Və kəzəlik axzu rabbik izə axzəl qura və hiyə zalimə. Beləcə Allah Teala'nın əzabla yaxalamasıdır. O yaxalayar. Onlar zülüm etdiyi zaman. Həmçinin Allah Azze ve Celle İbrahim surəsində buyurur ki: "Vəla təhsəbənnə Allahə gafilən ammə ya'məl-zəlimun. İnnəmə yuəxhiruhum liyəvmin təşxəsu fihil-əbsar." Zalimlərin nələr etdiyindən Allahın əslə gafil olmasını düşünmə. İnnəmə yuəxhiruhum, o təxirə salır. Liyəvmin, o günə ki təşxəsu fihil-əbsar. Gözlər bərələcəkdir. Yaxşı, ümid yeri var, ümid yeri var. Siz heç bilirsiniz ki, əksəriyyətimizdə niyə görə evdə problemlər yaşayır və qadın bizə itaat eləmir, bizə ram olmur, bizə heç nə eləmək istəmir. Bilirsiniz nə üçün? Çünki yazıq axırıncı dəfə lətif, gözəl, şirin, əziz, məhəbbət kəlimələrini hava eşitdiyi yadına gəlmir. Və bu, qadının cibilli fitri ehtiyaclarındandır. Ərindən gözəl sözlərin eşidilməsi. Ərindən gözəl sözlərin eşidilməsi. Ulama deyir ki, vallahi qadının bu sözə dəhşət ehtiyacı var. Ərindən gözəl sözün eşidilməsi. Əgər qadın o sözü eşitsə bir dəfə, görəcəksiniz ki, onun həyatı necə dəyişilib. Əgər tez-tez eşitsə, o zaman qadın bu kəlimə subhanı, o qədər təsir var ki qadına. Ərindən ötürü hər şey tab getirmək razıdır. Desən ki, ona misal üçün, bir müşok paltar yiyor baş üstə. Aydındır. Çünki o kəlimələ ehtiyacı var. Ona görə, hətta alimlərdən biri soruşur ki, dərs əsnasında, Şeyx Salihin, yox başqa bir şeyhin dərsində, sizdən birinizdən soruşsam ki, axırıncı dəfə sizdən biriniz, hansı biriniz həyat yoldaşına axırıncı dəfə bu sözlər deyib? Evim işim, aşkım, həyatım, məhəbbətim, gözüm işim. Cavab o olacaq ki, evlənməmişdən qabaq. Düzdür? Və bunlar caiz kəlimələrdir. Bunlar caizdir. Çünki Allah Azze ve Celle bilir ki, əşirihunna bil-məruf. وَلَا تَنْسَوُ الْفَضْلَ بَيْنَكُمْ Hətta boşanlılar üçün deyir ki, və aranızda olan lütfü və gözəlikləri də unutmayın. Boşanlılar üçün deyir bu ayəti. وَلَا تَنْسَوُ الْفَضْلَ بَيْنَكُمْ Bunu düşmənlər ayrıldı. Yaddan çıxar bir vaxt var, deyir, lütfü gözəl sözlər işlədi. Həmçə Allah Azze ve Celle buyurur ki, وَقُولُوا لِلنَّاسِ حُسْنًا Və insanlara gözəl sözlər deyin. Bu insanlar içində girir qadınlar təbii ki, həmçə. Hətta şeyhlərdən biri deyir ki, biri təcrübədən keçirmək istəsə, telefonu qaldırsa, axır ki, və zəng eləsə yoldaşına desə ki, az evmişim, həyatım, gözüm, ruhum, qəlbim, arvad telefonu baxar ki, çaşmır kimsə bu. Və telefona diqqətlə baxar ki, ola bilməz. Qonşunu aşkısını istəyər ki, diqqətlə baxsın. Deyəsə bizimkidir. Qadın bu kəlmələrə həsrətdir, qardaş. Vallahi onun haqqındandır. Və alimlər deyir ki, bu doğrudan da elədir. Və əşirin bilməruf. Və bu şeylər olmadığına görə qadın özünü təkləmiş hiss edir. Sanki əşya kimi. Niyə görə? Və bu tələbətin qadında olması səbəbi də yaddan çıxartmayın, o haradan gəlib. Başqa bir bağçadan, başqa bir bostandan. O bostanda ki, o daima nazlanırdı və daima bu sözləri eşitirdi, gözəl kəlmələri. İndi bura gələndəsə, axırıncı dəfə onları eşitib, evlənməmişdən qabaq. Və ulama deyir ki, sizin üçün ən gözəl qudva, ən gözəl nümunə, İbrət Allah Resulü sallallahu aleyhi ve sellemdir. Allah Azze ve Celle buyurur ki, لَقَدْ كَانَ لَكُمْ ف۪ي رَسُولِ اللّٰهِ اُصْفَةٌ حَسَنًا لِمَنْ كَانَ يَرْجُوا اللّٰهَ وَالْيَوْمَ الْآخِرِ وَذَكَرَ اللّٰهَ كَثِيرًا Həqiqətən Allah'ın Resulü'nde sizler için güzel nümunələr var. Kimler için? لِمَنْ كَانَ يَرْجُوا اللّٰهَ وَالْيَوْمَ الْآخِرِ Kim Allah'ın görüşüne ümit edirse ve ahiret gününden korkursa. وَذَكَرَ اللّٰهَ كَثِيرًا Allah Teala çok anırsa. Allah nəbisi sallallahu aleyhi ve sellem evə girməmişdən qabaq, evə girərkən sivaqla dişini təmizləyərdi. Bilirsiniz onu. Niyə görə?
Çünki gözəl kəlimələrlə danışacaq, həyat yoldaşı ilə danışacaq və çox ehtiyat elərdi ki, Allah nə bizə salsam, ondan pis iyi gəlsin. Çox ehtiyat elərdi. Hətta bir dəfə balı özünə haram etdi, inandı qadınların sözünə ki, dedilər ki, baldan pis iyi gəldi ya Rasulullah. O deyəsən, baldan gəl vəy. Təsvir eləyin. Əl-xulası qardaş, mövzu uzun mövzudur. Allah Azze ve Celle eşit faydalarını etsin. Amin. Allah bizi bağışlasın. Dində sabit etsin. Sınağa çekmesin. Hədə və sallallahu alə nəbinə Muhammedin və alə əlihi və sahbə əcməyin.